Salam əziz tələbələr. Hal-hazırda 6-cı dərsimizin video səhifəsinə baxırsınız. Mövzumuz cədvəllər ilə başlanıb. Cədvəllər mövzusu da 2 hissəldir. Hal-hazırda 1-ci hissəmizi keçirik. 1-ci hissəmiz məntiqi cədvəllərlə başlanıb. Keçiş suallara görə məntiqi cədvəllərdə suallar hansı tipdə olur? Cədvəllər mövzusunda da bizə cədvəl içində ədədlər verilib. Biz sadəcə baxıb qanunauyğunluğu tapmalıyıq. Bu mövzunun nisbətən çətinliyi ondadır ki, cavabın harda olduğu baxan kimi bilinmir. Yəni sətirlə də qalın uyğunluq gələ bilər, sütunla da gələ bilər. Və həmçinin ola bilər kənardakı ədədlərdən, ortdakı ədədlə və alınsın, ola bilər soldakı ədədlərdən, sağdakı alınsın və ya sağdakılardan soldakı alınsın. Həmçinin yuxarıdan aşağıda gələ bilər. Yəni bu mövzunun nisbətən çətinliyi bundadır. Amma ə, yenə də rahat tapmağın yolları var. Məsələn nə Biz baxanda əsas böy ədədləmə diqqət eləməliyik. Adətən böy ədədlər havdadsa məntiqdə cavab da orada olur. Məsələn, bu sualda baxanda görürük ki, sütunla baxsaq aşağıda böy ədədlərdir. Yəni 2 ilə 7-dən 14-dür, bəli, məntiqlə yollanan ola bilər. 2-ni 7-yə vursaq nə olar? 14 olar. Deməli, yuxarıdakı 2 ədədin hasili bizə aşağıdakı ədədi verib. Məsələn, 3-ü 2-yə vursaq 6 olar. 5-i 3-ə vursaq 15. Deməli biz də indi 8-i 3-ə bölməliyik. 8-i 3-ə qanda cavab olur 24. Yəni C bəndi düzgün cavabdır. But point başqa bir sualın izahına baxaq. Bu sualda da baxan kimi gözümüz əvvəl böyük ədədlə baxdırıb və diqqət edir ki, böyük ədədlər məs yenə də aşağıdadır. Deməli yenə biz yuxarıdan aşağı gəlməliyik. Yəni 4, 3 və 5-dən 17-ni almalıyıq. Yaxşı necə alarıq? toplasaq 17 eləməz. Eləsə bu məna yoxluğuya. Məsələn, 4 dəvdi çəvəbsaq 12 olar. 12-nin də üstünə 5i gəlsək cavabımız olacaq 17. Yəni yuxarıdan aşağı doğru ilk 2 ədədi vurmuşuq, daha sonra isə 3-üncünü üstünə gəlmişik və aşağıdakı ədədi almışıq. Məsələn, 6-nı 4-də vubsaq olar 24. 24-ün də üstünə 2 gəlsək 26 5 içərlə olsa, 10, 10-un üstünə 3 gəlsəy 13. Deməli nə etməliyik? Əvvəl 3-ü vurmalıyıq 6-ya. 3-ü 6-ya vuran da olur 18. 18-in də üstünə 3 gələndə cavab olacaq 21. Yəni C bəndidir. Üzvlükdən B bəndidir. Növbəti oğumuza baxaq. Bu sualda isə böyük ədədlər orta hissədədir. Deməli biz kənardakı ədədlərdən ortadakı ədədləri almışıq. Yəni 4 ilə 7-dən 22-ni, 6 ilə 8-dən də 28 almışıq. Əslində bu qayda 100% belə olacaq deyə bir şey yoxdur. Ola bilər belə ədədlər ortada olsun, amma yenə də məsələn aşağıdakı ədəd alınsın və ya sağdakı ədəd. Amma 90% ehtimalla cədvəl tipli suallarda böyük ədədlər cavab olur. Yəni siz də birinciyindən belə baxın. İndi 4 ilə 7-dən 22-ni alaq. Məsələn 4-ün üstünə 7 gəlsək, eləyəm 11 soğodə məsələn toplamalı yoxlamırıq çünki düşünülür ki dördün üstünə yeddi gəlsəy onsuz da 22 eləməyəcək amma bu məntiqdir ola bilər toplayanda sığır o 11-i alınan cavabı hansı ədədə vuraq 22 ələsin bəli dördlə yeddin toplayanda 11 eləyirik 11 də 2-yə vurduqda 22 eləyir deməli kənardakı ədədləri topladıq və alınan cavabı 2-yə vurduq 6 ilə 8-in cəmi 14 14 də 2-yə vurduqda 28 deməli indi 3-lə onu toplayıbıq eləyir 13 13-ün də kimisliliyi olub 26. Yəni düzgün cavabımız A bəndidir. İndi isə başqa tip bir suala baxaq. Gördüyümüz kimi bu cədvəl digərlərindən fərqlidir. Cədvəlin yuxarı sol hissəsində belə bir simvol var, gülsəkli və ortasında isə hətta ulduzlar falan var və 3 dənə də sual işarəsi. Ümumiyyətlə bu tip cədvellərə necə yanaşılır? Bu tip cədvəllərdə sutun başlıqları ilə sətir başlıqlarından ortadakı ədədlə və alınır. Yəni nə konkret sətirlə, nə, nə də sutunla getmirik. Məsələn, 16 10 ilə 6-nın kəsişməsindədir. Baxırıq ki, 10-nu 6-nı toplasaq olacaq 16. Məsələn, 18 10-la 8-in kəsişməsindədir. Yəni 10-la 8 toplamışıq, 18 olur. Və ya hətta 22 13 və 9-un kəsişməsindən alınıb. Yəni 13-nə 9 toplanmışı 22 alınıb. Üsul dəyişə bilər belə suallarda. Toplama olmaz, çıxma ola vəmola, kvadratların toplanması ola və s. Amma tapılma qaydası budur. Yəni məsələn biz əgər bu sual işarəsini tapmaq istəyiksə sol işarəsindən ən soldakı və ən yuxarıdakı ədədə baxmalıyıq. Yəni məsələn bu ortadakı sual işarəsi 15 və 8-dən alınıb və yaxud da Sağdakı sual işarəsi 15 və 9-dan alınıb. Bu qaydanı başa düşdüysə, indi gəlin cavabımızı tapaq. Deməli, bildik ki, birinci sual işarəsini tapmaq üçün 15-nı 6-nı toplamalıyıq. 15-nı 6-nın cəmi olacaq 21. İkinci sual işarəsini tapmaq üçün 15-nı 8-i toplamalıyıq. 15-nı da 8-in cəmi olacaq 23. Və üçüncü sual işarəsi üçün isə 15 və 9-nu toplamalıyıq. Buların da cəmi olub 24. Təbii ki, 20p, 23, 24 ədədləvi olan cavab A bəndində olduğu üçün cavabımızsa A variantı kimi işarə edirik. Amma bir problem çıxıb. Cavabımız səhvdir. Niyə səhvdir? Çünki biz ulduzda və diqqət eləməmişik hələ. Belə suallarda ulduz qoya bilərlər, nida qoya bilərlər, çıx şəvəsi qoya bilərlər. Həmin simvolların da mütləq bir, e, belə deyim, qanunuyğunluğu olmalıdır. Ulduzu yazmağın da bir səbəbi olmalıdır. Diqqət edin, variantlarda da ulduz var. Yaxşı, ulduzlar niyə yazılıb? İki verin, cavabların hamısı cüt ədədlərdir. 16, 18, 22. Məsələn, 10-la 9-u toplayanda neçə eləyib? Əvvəl bu hissəyə baxaq. 10-la 9-u toplayanda 19 eləyib. Amma 19 yox, əvəzinə ulduz yazılıb. Nəyə görə? Çünki 19 tək ədəddir. Deməli biz başa düşürük ki, bu sualda toplanma nəticəsində əgər cüt ədəd alınıbsa, cavabı qeyd edirik. Amma tək ədəd alınarsa, Ulduz şəhvəsi yazılır. Məsələn 13 ilə 6-nın cəmi 19 deyən ədəd tək ədəddir. 13 ilə 8-in cəmi 21-dir, bu da tək ədəddir. Deməli, tək ədədlərin yevində əslində ulduz dayanmalıdır. Yəni 21 və 23 burada olmamalıdır. Ola bilən yevində ulduz olmalıdır. 24 isə cavab kimi qalmalıdır. Yəni düzgün cavabımız olacaq D variantı. Ulduz, ulduz 24. Yəni bir də deyirəm, tək ədədlərin yevinə ulduz yazdıq. Deməli Bu sualda da əgər cədvəlin içində ulduz, çıxma, nida və ya hər hansı başqa fiqur görürsüzsə, mütləq diqqətli olmalısınız. O ulduzları da niyə yazıb, onu da tapmalısınız. Keçək indi bu növbəti sualımıza. Bu sualda da cədvəlin yuxarı sol hissəsində boşluq var. Bəyəq gül şəkli var idi, indi də boşluq. Ümumiyyətlə cədvəllərdə yuxarı sol hissədə hər hansı bir simvol, şəkil və ya boşluq falan varsa, deməli bu Bayaqcı ki, sual kimi, yəni sütun başlıqları ilə, sətir başlıqlarından ortadakı ədədlərin alındığı tip bir sualdı. Əvvəl sütun başlıqları ilə, sətir başlıqlarına ayırdaq. İndi isə baxaq cavablarımıza. Məsələn 40. Biz bilirik ki, 40 60 və 20-dən alınıb. Sadə 60-dan 20 çıxanda 40 eləyib. 30 amma 40-la 20-dən 20 alınmır. Yəni həmin qaydaya uyğun alınmır. 40-dan 20 çıxanda 20 eləyib, 30 yox. Deməli çıxma deyil qaydamız. Yaxşı, 60-la 20-dən 40-ı başqa necə ala bilərik? Çıxma olmadısa, məsələn, toplamanı yoxlayaq. 60-ın üstünə 20 gəlsə, olar 80. 80-i də 2-yə böləndə olur 40. Məsələn, 40-ın üstünə 20 gəlsə, olar 60. 60-ı 2-yə böləndə 30 alınır. Və yax da 20-yə baxaq. Bilirik ki, 20 10 və 30-dan alınıb. Yəni ən sola və ən yuxarıya baxılır. 10-la 30-u toplayanda 40 4-ə çevirəndə 20. Deməli, sual işarəsini tapmaq üçün biz hansı ədədlərə baxmalıyıq? 30-a və 40-a. Yəni ən sola və ən yuxarı. 30-la 40-dan 40 sual işarəsi alınmalıdır. Üsulumuz nə idi? Toplayıb 2-yə bölmək. 30-un üstünə 40 gəlirik. Cavab olur 70. 70-i də 2-yə böləndə 35. Yəni C bəndidir. Növbəti sualımıza baxaq. Bu sualda da cədvəlin əvvəl yuxarı sol hissəsində boşluq gövrüyü və boşluğu gövən kimi ney ney sütun və sətri başlıqlarını ayırırıq. Sadəcə bu sualda fərqlilik ondadır ki, rəqəmlərin yerinə hərflərlə yazıb bizə. Biz də hərflərə diqqət etməliyik. Məsələn, bu x hansılardan alınıb? Gəlin baxaq. Biz bilirik ki, bu x xn və x2z-dən alınıb. Yaxşı, bu 2 xn və x2z sözlərindən Ni x-i cavab kimi götürək. Bir az diqqət etsək görə bilərik ki, hər ikisində x hərfi var. Ona görə, yəni hər ikisində ortaq olan hərfi cavab kimi götürmüşük. Məsələn, həminə bir başqa nümunəyə baxaq. Biz bilirik ki, m x m-dən və n y m-dən olub. Və bunların hər ikisində də m hərfi ortaqdır. Ona görə də cavab m çıxarılıb. Və yaxud da başqa bir nümunəyə baxaq x z z x və x y z hərflərindən oğulub. Və elə x ilə z hərfi bunların hər ikisində ortaqdır. Yəni z hərfi də hər iki sözdə var, x hərfi də. Səciyə evlərin dəyişdirib, evlərinin dəyişmə olmasının heç bir fərqi yoxdur belə sualırdı. Yəni əvvəl x sövə z və ya z sövə x gəlsə, ə, nəticə dəyişmir. Və biz bilirik ki, sual şabəsi z x və n y m-dən oğulub. Amma məsələ ondadır ki, bunların heç ortaq hərfi yoxdur. Yəni birində Z ilə X, birində N, Y, M yazılır. Bəlkə də heç bir ortaq hərf yoxdusa, sizcə düzgün cavab hansı variant olar? Təbii ki, yeganə uyğun variant çıx şərəsidir. Yəni E variantı. Deməli belə hərflərlə bağlı cədvəl görsək, diqqət etməliyik ki, adətən belə suallarda ya eyni hərfləri yazır, ya da fərqli hərfləri yazır. Yəni adətən belə üsul olur. İndi keçək növbəti sualımıza. Yenə də suala baxan kimi cədvəlin yuxarı sol hissəsində belə bir simvol gözümüzə dəyir. Saatı oxuşu vəsində belə simvolun özünün necə göründüyünün heç bir əhəmiyyəti yoxdur. Biz sadəcə bunu görən kimi ney-nəyi sətir və sütun başlıqlarımıza yenə də diqqət edəyərik. İndi biz bilirik ki 3 ilə 6-dan 9 alınır, 4 ilə 6-dan 12 alınır, 4 ilə 5-dən 10 alınır, hətta 3 ilə 5-dən çıx işarəsi alınır. Deməli burada da nəsə çıxla bağlı bir şey ola bilər. İndi Cənab el qalınlığını tapaq. Məsələn 3 ilə 6-dan 9. 3 ilə 6-nı toplayanda 9 eləyib. Amma məsələn 4 ilə 6-dan 12, o qaydayla alınmır. 4 ilə 6-nı toplayanda 12 eləmir. Yaxşı gəlin 4, 4 -ya vursaq, 24. Ha, 24 ilə 6-dan 12-ni necə alarıq, ona baxaq. 4-ü 6-ya vursaq eləyən 24. A, 24 də onsuz da 12-nən əlaqəli ədəddir, düzdür? 24-ü 2-yə böləndə 12 eləyib. Deməli, vurub 2-yə bölmək ola bilər üsulumuz. Digər nümunələrdə də yoxlayaq bunu. Əla, birinci nümunəmizə baxaq əvvəl. 3-ü 6-ya vursaq 18. 18-i də 2-yə böləndə cavab olur 9. Məsələn 28-ə baxaq. 7-ni 8-ə vursaq 56, 56-nı da 2-yə bölsək olacaq 28. Deməli üsul düz tapmışıq. Ədədləri vurmalıyıq və alınan cavabı 2-yə bölməliyik. Sadəcə əvvəlcə çıx işarəsinə də diqqət eləyək suala baxmasdan əvvəl. Görək çıx işarəsini niyə yazıb? çıx işarəsi 3 və 5-dən alınıb bilirik. 3-ü 5-ə vursaq 15. 15-i 2-yə bölsək, hə, 15 2-yə tam şəkildə bölünmür. Deməli bu sualda çıx işarəsini nə vaxt yazacağıq? Ədədlərin hasili 2-yə bölünməyəndə. Yəni üsulumuz ədədləri vurub 2-yə bölmək idi, amma cavablandan sonra 2-yə bölünməyən ədəd alınıbsa, deməli çıx işarəsi yazmalıyıq. İndi gəlin sualımızı tapaq. 7-ni 5-ə vursaq Cavab olur 35 və bilirik ki 35 də 2-yə bölməlidir ki, sual işarəsində. Bax. Amma 35 2-yə bölünmür. Deməli 2-yə bölünməyəndə cavabımız nə olurdu? Sıfır işarəsi olurdu. Yəni düzgün cavabımız olacaq E bəndi. İndi isə növbəti sualımıza baxaq. Bu cədvələ isə baxanda görürük ki, cədvəl tam doludur. Yəni yuxarı sol hissəsində boşluq və ya şəkil filan yoxdur. Deməli bu cədvəldə sütun və sətri baş rollarını işarələməyə də ehtiyac yoxdur. Sadəcə baxıb qalınlığını tapmalıyıq. Və mən əvvəlki suallarda sizə demişdim ki, belə cədvəllərdə həm sətrlə, həm də sütunla qalınlıq uyğunluğu ola bilər. Sadəcə böyük ədədlər olan yəvə diqqət etməliyik. Adətən sual işarəsi və ya böyük ədəd olan yəv cavab olur. Deməli bu sualda da yəqin ki 15-nə 7-dən 29-u, 12-nə də 7-dən 26-nı almışıq. Gəlin baxaq. 15-i 7-lələ toplasaq həddindən artıq böyəradı alınır. 15-lə 7-ni toplasaqma 29-a yaxınlaşarıq. Deməli bunu toplamağa dəyər. 15-in üstünə 7 gəlsək olar 22. 22-nin üstünə də təsadüfən bir dənə də 7 gəlsək cavab olacaq 29. Məsələn 12-nin üstünə 7 gəlsək 19. 19-un üstünə yenə 7 gəlsək 26. Deməli kənardakı ədədləri toplamışıq və daha sonra sağdakı ədədi 1 də toplamışdır. Biz də sual işarəsini tapmaq üçün əvvəl 15-nı 9-u toplamalıyıq. 15 + 9 = 24. 24-ün üstünə yenə 9 gəlsək cavabımız olacaq 33. Yəni A bəndi düzgün cavabdır. Növbəti sualımıza keçək. Bu sualda baxanda böyük ədədlərin və sual işarəsinin ortada istədə olduğunu görürük. Deməli yenə 6 ilə 9-dan 51-i, 7 ilə 5-dən 21-i, 8 ilə 6-dən də sual əşverişini tapmalıyıq. 6 ilə 9-dan 51-i necə alarıq? Məsələn, mən baxsam, birinci baxan kim almağa gələr ki, 6-nı 9-a vursam 51-ə yaxınlaşaraq 54 edib. Amma 54-dən 3 çıxanda 51 alınır. Hansı ki, 7-ni 5-ə qaldanda 35 edib, 35-dən 3 çıxanda 21 eləmir. Yəni deməli bu qalmılıqlıq olmadı. Başqa bir şey yoxlayaq. Məsələn, bax Çox hödəngə nə elədi? Səhv oldu ki, 6 ilə 9-u toplamağı yoxlamır. Ki 6 ilə 9-u toplasa 15-i verə bilən deyil. Amma hər ihtimala qarşı bunu yoxlamaq lazımdır. Axı bu məntiqdir. 6-nın üstünə 9 gələndə 15 olur. Hə, 15-i gövəndən sonra əgər kifayət qədər təcrübəmiz varsa, bilərik ki, 51 əslində 15-in təvsisidir. Yəni deməli, cədvəl suallarında da diqqət tələb eləməli. Suallar qarşımıza çıxır. Məsələn 7-nin üstünə 5 gələndə neçə eləyib? 12. 12-nin də tərsi 21. Deməli biz 8-lə 6-nı toplayacağıq. 8-in üstünə 6 gələndə 14 olur. 14-dün də tərsi olacaq 41. Yəni y bəndidir. Baxaq növbəti sualımıza. Bu sualı isə baxanda böyük ədədləri konkret bir yerdə görmürük. Yəni məsələn, birinci sətrdə ortadadır, ikincidə də, amma üçüncüdə və ya da soldadır. Və ya da yuxarıdan aşağı baxsaq, birində aşağıdadır, birində yuxarıdadır. Nə isəsə konkret məntiqli bir cavab alınmır. Yəni birində alınmır, digərində alınmır. O zaman nə etməliyik? Bax, indi diqqətlə qulaq asın. Sizə cədvəl mövzusunda ən çox işlənən qaydalardan birini deyəcəm. Cədvəl mövzusunda ən çox işlənən qaydalardan biri də odur ki, ya bütün sətrlərin cəmi ədədi də bərabər olur, ya da bütün sütunların. Yəni heç bir qalmı uyğunluq alınmasa, sadəcə sətirləbi və ya sütunları toplayın. Gəlin toplayaq. 9 + 14 + 7 bərabərdir 30. Digər sətirə baxaq. 19 + 3 + 8. Bu nəçə edir? Elə bu da 30 edir. Əgər iki sətirin cəmi 30 olduysa, deməli ortadakı sətirin də cəmi elə 30-a bərabər olmalıdır. 2 + 13 = 15. 15-in də üstünə elə 15 gəlməli ki, 30 olsun. Bu sualda eyni qayda sütunla da alınır. Yəni 9 2 19-un cəmi də 30 olur. 14 13 3-ü də toplayanda 30 olur. 7 15 8-i də toplayanda 30 olur. Yəni həm sətrinlə, həm də sütunun bütün ədədlərin cəmi 30-a bərabərdir. Düzgün cavabımız da oldu B bəndi. Deməli, bildik ki, əgər cədvəl mövcudunda qanunauyğunluğu tapa bilməsək sadəcə cəhd etməli, ya bütün sətirləri toplamalıyıq, ya da bütün sütunları. Böyük ehtimalla üsul bu olacaq. Yəni ya sətirlərin cəmi eynədədə olacaq, ya da sütunların cəmi. Bu üsulu həmişə yoxlayın cavabı tapa bilməyəndə. Növbəti sualımıza baxaq. Daha bir baxıb qanunuyğunluq tapmalı bir sual. Yəni sətir sütun başlıqlarına baxmırıq, sadəcə baxıb tapmalıyıq ki, bu cədvəldə nə baş verir. Biraz düşünməliyik əvvəl. Yəni məsələn 8-dən 9-a o onu çıxsa 11 on alınar və ya həm də 6-nın üstünə 8 gəlsə, üstünə 10 gəlsə, mənalı və yox budur, yoxluğu yox təbiiki. Birinci üsulu yoxluyuq, görək alınmadı. Yaxşı, başqa nə ola bilər? Bax, illatda üçündən biri alınacaq deyə bir şey yoxdur. Nəniyə bilərik? Bu sualda kənardakı ədədlərin cəmi bərabərdir ortadakı ədədlərin cəminə. Məsələn, 8-lə 11-in cəmi bərabərdir 19, 9-la da 10-un cəmi 19. Yox, digər nümunələrdə yoxlayaq bunu. 6 ilə 12-nin cəmi 18, 8 ilə 10-un cəmi yenə 18. 10 ilə 19-un cəmi 29, 13 ilə 16-nın cəmi elə 29 olur. Deməli 20 ilə 32-ni toplayacağıq, eləyəcək 52. 28-lə də hansı ədədi toplasaq 52 eləyəcək? 24 ədədini toplasaq 52 alınar. Deməli bu sualda qayda nə oldu? kənardakı ədədlərin cəmi ilə ortadakı ədədlərin cəmi bərabərdir. Yəni belə şeylər də ola bilər. Hətta belə ola bilər. Məsələn, 1-ci ilə 3-cü ədədlərin cəmi bərabər olar 2-ci ilə 4-cü ədədin cəminə və eyni qaydalar sütunlanda ola bilər. Bəs bu sualımızın düzgün cavabı D variantı oldu. Növbəti sualımıza baxaq. Bu sualda isə diqqət eləyib görürük ki, kənardakı ədədlər böyük, ortadakı ədədlər isə balacıdır. Əgər 2 dənə böyük, 1 dənə balaca ədədi varsa, böyük ehtimalan balaca ədəd cavab olub. Və hətta sual işarəsi də ortadadır. Bu da onun göstərir ki, cavab elə ortada olmalıdır. İndi gəl 123-lən 68-dən yeminə ilə çalışaq. Təbii ki, 123-lən 68 23-ün həddindən artıq böyük ədəddir. Və əgər çox böyük ədədlərdən balaca ədəd alınıbsa, biz operator mövzusunda demişdik. Neyniyəlik? Həmin ədədlərin rəqəmlərinə baxarıq ən yəni, biz buna 123 kimi yox, 1 2 3 kimi baxmalıyıq. Gəlin toplayaq bu rəqəmləri. 1 + 2 + 3 olacaq 6. Və həmçinin 68 68-in də rəqəmlərini toplayaq. 6 + 8 olacaq 14. 6 ilə 14-ün cəmi hansı ədədə bərabərdir? Bəli, 20-yə bərabərdir. Deməli nəyidir? Kənardakı ədədlərin rəqəmlərini toplayıb ortadakı ədədi aldıq. Məsələn, 7 ilə 9-un cəmi 16-dır. 4^5+2 isə 11-dir və 16^11 bərabərdir 27. -di. İndi 3+4+4 olacaq 11 və 1+1 isə olacaq 2. 11-nə də 2-ni toplayanda cavabımız olacaq 13. Yəni D bəndidir. Növbəti sualımıza baxaq. Bu suala baxan kimi birinci diqqət etlədiyimiz alamat o olur ki, nümunələrin bəzilərində böyük ədədlər aşağıda, bəzilərində isə yuxarıdadır. Onda ola bilər nümunələrin bəzilərində qanun uyğunluq yuxarıdan aşağı doğru, bəzilərində isə aşağıdan yuxarı doğru getsin. Yəni belə bir şey də mümkündür. Məsələn, gəlin baxaq. Əvvəl 4, 7 və 8-dən 19-u almağa çalışaq. 4, 7 və 8-i toplayanda elə 19 olur. Deməli toplanışı Təbii ki, biz 1896-dan bu qayda ilə ünsalla bilmərik. Çünki 18 böy ədəddir. Deməli, bu dəfə gəlin aşağıdan yuxarı toplamağı yoxlayaq. Yəni 3, 6 və 9-nu toplasaq 18 olub. Daha sonra böy ədədi yenə aşağıdadır. Deməli, bu dəfə yuxarıdan aşağı toplamalıyıq. Yəni 7, 2 və 3-ü toplamalıyıq. 7 + 2 + 3 olub 12. Və növbəti nümunədə isə yenidən deməli aşağıdan yuxarı doğru toplamalıyıq. 1 + 5 + 7 olub 13. Deməli indi necə toplamalıyıq? Yuxarıdan aşağı doğru toplamalıyıq. 6 + sual + 8 bərabərdir 17 olmalıdır. 8 ilə 6-nın cəmi 14-dür. Deməli sual işarəsinin yerində 3 gəlməli ki, toplayanda 17 alınsın. Yəni 6 + 3 + 8 = 17 olur. Deməli düzgün cavabımız olacaq B bəndi. Başqa bir sualımıza baxaq. Bu suala baxan kimi birinci diqqətimizi çəkən əlaməət bu qalın xəttdir. Deməli, əgər cədvəl sualları benda belə bir şeylə qarşılaşsaz, bilin ki, qalın xəttdən sağdakı hissə cavabdır. Yəni biz 21, 15 və 27 ədədlərindən 21-i almalıyıq və ya 42, 16, 20 ədədlərindən 26-nı almalıyıq. Və biz artıq ədəd çəkili münasibətləri, operatorlar, yəni əvvəlki mövzularımızdan bilirik ki, 3 ədəddən bir ədəd alınıbsa, böyük ehtimalla ya 3 ədəddən ikisini toplayıb evini çıxmışıq, ya da üçünü də toplayıb hansısa bir ədədə bölmüşük. Məsələn, bu sualda 21 + 15 + 7 olur 63. Və bilirik ki, 63-ü də 3-ə bölsək 21 olur. 42 + 16 və 20-ni toplasaq olacaq 78. Və 78-i də 3-ə böləndə elə 26 olur. Deməli nə nədir? ədədləri topladıq və 3-ə böldük. Biz də indi 40, 24 və 8-i toplamalıyıq əvvəla. Toplayanda cavab nə çıxıb? 72 eləyib. 72-ni də 3-ə bölsək cavabımız olacaq 24. Yəni A bəndi. Növbəti sualımıza baxaq. Bu suala baxanda görürük ki, cədvəlin yuxarı sol hissəsində simvol qoyulub. Deməli nə etməliyik yenə? Sütun və sətir başlıqlarını işarələməliyik. Yəni 2 ilə 3-dən 7-ni, 2 ilə 6-dan 34-dür, 4 ilə 6-dan 32-ni və s. almışıq. Necə aldığımızda biz tapmalıyıq və eyni qaydanın ABC-sini tapmalıyıq. Məsələn, mən olsam bu sualda belə ədədlərə baxaram. Çalışın heç vaxt belə suallarda, məsələn, 2 ilə 3-dən 7-ni almağa baxmayın. Çünki balaca ədədləri çox yolla almaq olur. 2-ni 3-ə vurub üstünə 1 gələ vir, toplayıb 2 gələ vir. Nə qədər yolla 7 ala bilərik? Amma 2 ilə 6-dan 34-də baxsaq, 6 gövən yevdə, 34 gövən kimi ağlımıza avtomatik 6-nın kvadratı gəlir. 36. 36-dan da 2 çıxanda nəçi eləyir? Bəli, 34 də eləyir. Deməli, yuxarıdakı ədədin kvadratından soldakını çıxdıq. Məsələn, gəlin 60-da bunu yoxlayaq. Biz bilirik ki, 64 8-dən alınıb və 8 gövən yevdə, gəl 60-ı görürüksə, ağlımıza 64 gəlməlidir. 8-in kvadratı bəli, 64-dən də 4 çıxanda 60 eləyib. Deməli, Bu sualın qaydası yuxarıdakı ədədlərin kvadratından soldakı ədədlərin özünü çıxmaqdır. İndi gəlin ABC-ni eyni qaydalarla tapaq. Əvvəl A-ya baxaq. A 2 və 8-dən alınıb. Deməli biz də 8-in kvadratından 2-ni çıxmalıyıq. 8-in kvadratı 64-dür. 64-dən də 2 çıxanda cavabımız olacaq 62. B-yə diqqət eləyək. B 3 və 4-dən alınıb. Yəni biz 3 kvadratından 4-ü çıxmalıyıq. 3 kvadratı 9-dur. 9-dan 4 çıxanda olacaq 5. Və indi isə C-ni tapaq. 6-nın kvadratından, yəni 36-dan 5-i çıxanda olacaq 31. Deməli, A 62, B 5, C isə 31 oldu. Bizdən isə A + B + C-ni soruşub. Yəni biz bu ədədləri toplamalıyıq. Aca, bu ədədləri toplasaq cavabımız olacaq 98. Yəni C bəndi düzgün cavabdır. Növbəti sualımıza baxaq. Bu sualda cədvəlin yuxarı sol hissəsində boşluq var. Amma sütun başlıqlarında ədədlərin əvəzinə belə simvollar düzülüb. Biz operator mövzusundan bilirik ki, bu simvolların hər birinin ayıcıq qalınlığı olur. Onda biz bu suala necə baxmalıyıq? Bu operatorların həv bibini ədədlərə ayrıca tətbiq etməliyik. Məsələn, gəl xaç əvvətdən başlayaq. Hələ qalındarına baxmırıq. Biz xaçı 11-ə tətbiq eləyəndə 32 alınır. 17-yə tətbiq eləyəndə isə 50 olur. Sadə fikirləşək, 11-dən 32-ni necə alarıq? 32 11-in təxminən 3 qatına yaxındır. Deməli 11-i 3-ə vursaq, olar 33. 33-dən də 1 çıxsaq 32. 17-ni 3-ə vursaq 51. 51-dən 1 çıxsaq 50. Deməli, xat şərəsi 3-ə vurub 1 çıxmaqdır. Biz də k-nı tapmaq üçün k belə 26-dan alınıb 6-nı 3-ə böləcəyik. Olacaq 18. 18-dən 1 çıxacağıq, k olacaq 17. İndi digər əmələ baxaq. 6-dan 15 alınıb, 17-dən 37 alınıb və 11-dən L. Əvvəl 6-nı 15-ə baxaq. 15 6-nın təxminən 2 qatına yaxındır. Yəni 12-yə mə 6-nı 2-yə vursam 12 üstünə 3 gəlsəm 15. Elə 37 də 17-nin kimsinə yaxındır. 17-ni 2-yə vursam 34, üstünə 3 gəlsəm 37. Deməli ikinci operatorımız 2-yə vurub üstünə 3 gəlməyidir. 11-i 2-yə vanda olacaq 22, 22-nin üstünə 3 gələndə cavabımız olacaq 25. Və üçüncü operatorumuza baxaq. 6-dan 12, 11-dən 17 olur. 6-nı içəb olsam 12 olar və 11-i içəb də 17 eləmirəm. Onda başqa nə edə bilərik? 6-nın üstünə 6 gəlsək 12 olar. Hə, 11-in də üstünə 5+6 gələndə 17 olur. Deməli olduuz şərhəsində sadəcə üstə gəl 6 demək idi. 17-nin də üstünə 6 gələndə cavabımız olacaq 23. İndi isə bizdən K, L və M-in cəmini istədiyi üçün 17, 25 və 23-ü toplamalıyıq. 17 üstəgəl 25 üstəgəl 3 olacaq 65. Yəni e bəndi düzgün cavabdır. Növbəti sualımıza baxaq. Bu sualda isə ədədlərin yerinə fiqullar qoyulub. Gördüyünüz kimi dairə kvadrat və daducsu biri boş kvadratdır, biri isə dolu kvadratdır. Deməli, nə nəmişi? Bilirik ki, iki dənə dairədən 4-ə almışıq. İki dənə hansı eyni ədəddən 4 ala bilərir? Yəqin ki 2-dən. Yəni dairə 2-dir. 2-ni 2-yə vursaq olar 4. Yaxşı, onda 2-ni nəyə vursaq 6 olar? Təbii ki 3-ə. Və 2-ni neçəyə vursaq 8 olar? 4-ə. Və ağa, boş kvadrat 4-dürsə, digər boş kvadrat da təbii ki 4 olmalıdır. Əmin olmaq üçün yoxlayırıq. 4-dən də 4-ü 3-ə vursaq 12 olar. Və 2-ni beşə bölsək 10 olar. Deməli dolu kvadratda 5-dir. Həmçinin 3ü 5ə 15, 4də 5ə 20. Deməli ədədləri düz tapdıq. Qaldı sual işarələrini tapmaq. 1-ci sual işarəsini tapmaq üçün bilirik ki, 2-ni 4-ə bölməliyik. 2-nin 4-ə böləndə cavab olacaq 8. Aşağıdakı sual işarəsini tapmaq üçün isə 4-ü 4-ə bölməliyik. Bu da olacaq 16. Tam əl cavablarımızdan biri oldu. 8, biri isə 16. Yəni düzgün cavabımız olacaq E bəndi. Növbəti sualımıza keçək. Bu sualda da cədvəlin yuxarı sol hissəsində ulduz simvolu qoyub və biz bilirik ki, ulduz operatoru A-dan 6-nı, A-dan B-dən 5-i, B-nə belə 8-i və s. alıb. Yəni cavabların alınma qaydasını artıq bilirik də, kəsişən nöqtələrə baxılır. Məsələn, 7 haldan alınıb deyəndə deyirik B-dən və C-dən. Bunu artıq əvvəlki suallardan bilirik. Sadəcə bu sualda düşünməliyik ki, A-nın adan 6-ını, A-nın B-dən 5-i və s. necə almışı? Elə hamının elədigi səhv də budur. Bax bunu düşünmək. Əvvəl düşünürük, amma məntiqli bir şey çıxmır. Yəni nəyini verəyək? Bütün ıı, nümunələrin ödənədigi bir qalıb uyğunluq tapa bilmərik. Halbuki belə suallarda bizim eləməli olduğumuz başdan elə sual işarəsinə baxmaqdır. Yəni bizdən nəyi soruşulub ona baxmaqdır. Bizə deyir, əvvəl məsələ mötərizənin içində A ulduz B. Biz gəlin A ulduz B-ni tapaq. A ulduz B bax bu deməkdir. Yəni A-nın B-nin kəsişməsi ulduz əməlində. Yəni bax bu əslində A ulduz B deməkdir. A ulduz B hansı ədədə verilibsə 5. Deməli birinci mötərizəmizin cavabı elə olacaq 5. Soruşa bilərsiz ki, A ulduz B niyə ki 5 oldu? Bak bu solda bunu tapmaq əslində mümkün deyil və bizə lazım da deyil bu. Yəni bizim nəyimiz lazım ki, A ilə B-dən beş necə alındı? Onsuz da bizdən A ulduz B-ni soruşub, biz də bunun 5 olduğunu gördük. Məsələn B ulduz C-yə baxaq. B ulduz C. Yəni B ulduz C gördüyü kimi bizə 7 rəqəmini verib. Deməli ikinci mötərizəmizdə cavab olacaq 7. Və qaldı üçüncü mötərizə A ulduz A. A ulduz A-nı isə Bu sətirdə tapırıq, görürük ki, bu da bizə 6 ədədini verdi. Deməli, növbəti mötəvəzzəmizin cavabı 6-dır. İndi biz 5 + 7 - 6-nı tapmalıyıq. 5 ilə 7-nin cəmi 12, 12-dən də 6 çıxanda cavabımız olub 6. Yəni D bəndi düzgün cavabdır. Gördüyünüz kimi, bəzən bu ədədlərin necə alındığı, hansı qalınlıqla uyğunluqla alındığı bizə lazım deyil. Biz sadəcə qiymətləri yerinə qoymalıyıq və cavabımızı tapmalıyıq. Yəni həmişə əvvəl sizdən nəyisə soruşduğuna baxın. Keçək indi növbəti sualımıza. Daha bir diqqət tələb edən yəni, sual. Təbii ki, əvvəl biz qanuni uyğunluğu bilmirik. Bir neçə əməl tətbiq edəyirik. Məsələn, sətimlə yoxlayıb, oxuduğundan yoxlayıb, topladıq, çıxdıq, vurduq, heç nə alınmadı. Deməli, bu sualda sətcə nəyisə görmək lazımdır. Əslində ə, məsləhətçisi odur ki, çox uzun hesablamalar aparmadan görə bilərik bunu. Çünki Lizadin imtahanda bu sualı 10 dəqiqə ətaplasam, dəqiq saniyələr ərzində baxan kimi cavabı gövəsəm. Bunun üçün yenə yəni də vərdiş lazımdır. Məsələn, bax biz bu sualda bir an görsək ki 77-nin 2 misli 154 edilib, sualın cavabını tapmış olacağıq artıq. Deməli soldakı 2 rəqəmə bütöv baxmalıyıq, ədəd kimi. Yəni 77 yox, 77 kimi baxmalıyıq. Sağdakıları isə 3-ünə bütöv baxmalıyıq, 154 kimi. Təbii ki, bunun üçün söhbətli hesablama da lazımdır ki, baxan kimi biz bunu görə bilək. Məsələn, 62-nin 2 misli 124-dür. 91-in 2 misli 182-dir. 81-in də 2 misli, hansı ədəddirsə, ABC-nin yerinə onu yazmalıyıq. 81-i 2-yə bölsək olacaq 162. Yəni A1, B6, C isə 2. ABC cəminin soruşduğu üçün 1 + 6 + 2. Bu da eləyəcək 9. Yəni düzgün cavabımız olacaq D bəndidir. Növbəti sualımıza baxaq. Bu suala baxan kimi diqqətimizə əvvəl çoxlu çıx işarəsi çəkir. Yəni bir neçə nümunənin cavabına çıx işarəsi qoyub. Biz bilirik ki, belə suallarda çıxdır, ulduzdur, nidadır, hansısa əməl alınmayan da qoyulur. Biz əvvəl baxaq görək çıx işarələrini hansı hissələrə qoyub. Məsələn, 18-i 3-ə çıx işarəsi qoyub. 21-nə 3-ə, 27-nə 3-ə çıx işarəsi qoyub. Amma 14-nə 3-ə cavab yazıb. Mən elə bu ıı, hissəyə baxanda biləram ki, 18, 21 və 27 3-ə 3-ə bölünür. Amma 14 3-ə bölünmür. Məsələn, digər nümunəyə baxaq elə. 14-nə 7-yə çıx işarəsi qoyulub, çünki 14 7-yə bölünür. Həmçinin 21 də 7-yə bölünür, çıx işarəsi qoyulub. Amma 18 7-yə bölünmür deyə 0 yaz. Deməli bu sualda bir-birinə bölünən ədədlərin cavabına çarpı işarəsi qoyub bölünməyənləri nəsə ədəd yazır. Yaxşı. Bölünməyənlərə biz nəyi yaza bilərik? Bölünənlərə heç. Bildik ki bu sualda sırf bölünməmə əlaməti olmalıdır ki biz ona cavab yazaq. Əgər 14 üçə bölünmürsə, biz onu niyə 2 yaza bilərik? Yəqin ki qalıq yaza bilərik, düzdür? Bilirik ki bölmədə qalıq deyə bir anlaş var. 14-ü 3-ə böləndə 12 üçə tam bölünür, qalıqda 2 qalır. 18-i 7-yə böləndə 14dür, 7-yə tam bölünür, qalıqda 4 qalır. Məsələn 21-i 9-a böləndə 18 tam bölünür 9-a, 21-dən 3 qalıq qalır. Deməli bu sualın əlaməti ədədləri bölüb qalıqları yazmaqdır. Əgər qalıq qalmırsa, bu halda sıx şəvəsi qoyulmalıdır. İndi gələn əvvəl alın tapaq. 14-dü 9-a bölsək, 9 özü tam bölünəcək 9-a. 14-dən içində və 5 qalıq qalacaq. Deməli a 5-dir. B-ni tapaq. 27-ni 7-yə bölsək 21 tam bölünəcək, 6 qalıq qalacaq. Və 27-ni 2-yə bölsək 26 bölünəcək, 1 qalıq qalacaq. Bizdən də a b c cəminin soruşulduğu üçün 5, 6 və 1 ədədlərini toplamalıyıq. 5 + 6 + 1 olacaq 12. Yəni c bəndidir günc cavabdır. Növbəçi sualımıza baxaq. Əvvəlki suallardan birində demişdim ki, cədvəl suallarında bəzən bütün sətirlərin və ya bütün sütunların cəmi eynilə də bərabər olur. Hansı ki, demişdim, əgər üsulub biraz tapa bilməsənsiz, bunu yoxlayın, ya sətirlərin cəmini, ya da sütunların cəmini. Nadir hallarda isə cəm yox, hasil eynilə də bərabər olur. Bunu da bəzən yoxlamaq lazımdır. Məsələn, gəlin birinci sətirdə bunu yoxlayaq. 24, v. 3 * 5. Bunların hamsını bir-birinə vursaq, cavab olar 72. 3-cü sətirdə də yoxlayaq bunu. 8 * 3 = 24. 24-ü 3-ə vursaq, cavab olacaq yenə 72. Deməli, orta sətirdə də bütün ədədlərin hasili 72-yə bərabər olmalıdır. 4 * 3-ə vursaq, 12. 12-ni də neçəyə vursaq 72 olar? 72-ni bölürük 12-yə, cavab olub 6. Yəni düzgün cavabımız olacaq E bəndi. İndi isə növbəti sualımıza baxaq. Bu sual da diqqət tələb edən sualdır. Əslində elə dərin hesablama yoxdur. Biz baxan kimi burda 16, 16 və 27-ni görməliyik. Bunlar tanış ədədlərdir, düzdür? Qüvvət ədədləridir. Məsələn 27 kubdur, 16 kvadratdır və s. Yaxşı, 16 nəyin kvadratıdır? 4-ün Bu halda biz burada 4 üstdü 2-ni də qəvəbələrik. İndi bunu qeyd edək. Yəni ikinci rəqəmi birinciyin qüvvətinə yazmışıq. 4-ün üstü 2, bax bu 2 yuxarıdakı 2. Məs bu 2-dir. 4-ün üstü 2 bərabərdir 16. 16-nda 1 ilə 6 kimi ayva-ayv yazıb. Məsələn, ikinci nümunədə 2-nin üstü 4 də bərabərdir yenə 16-ya. Yəni 2-ni Əsasda 4 qüvvətdə yazıb və bərabərdir 16-nın da 16 kimi götürür. 3-cü nümunədə də bilirik ki, artıq 3 üstdə 3 bərabərdir 27 olacaq. Deməli, soncu nümunədə də biz 9 üstdə 2-ni tapmalıyıq. Yəni 9-un kvadratını 9-un kvadratı da 81 olduğu üçün deməli 81-in 8-ini yazıb 1-i yazmıb. Yəni sual işarəsi məhz 1 olmalıdır. Yəni düzgün cavabımız A bəndidir. Digər sualımıza baxaq. Bu sualda isə baxanda görürük ki, cavablar hissəsində ya kvadrat ya da dairə var. Baxın, başqa fiqur yoxdur. İndi belə bir şey var. Məsələn, həm 20 ilə 3-dən, həm 50 ilə 3-dən, həm də 19 ilə 3-dən kvadrat alınır. Hətta 19 ilə 10-dan da kvadrat alınır. Yəni bu qədər dəyişək ədədlərdən eyni cavabı almaq mümkün deyil. Deməli biz başa düşürük ki, bu sualda kvadratla daivə heç vaxt hansısa ədəd ola bilməz. Yəni dəyişik-dəyişik bu qədər ədəddən eyni ədədə ola bilməz. Adətən belə suallarda ə, bu fiqurlar hansısa əlamət olur. Ədəd yox. Yəni bu əlamət adətən bölünüb bölünmə məlumatı olur. Məsələn baxın, həm 20-yə, həm də 50-yə bölünür. Ona görə 20-yə ilə 2-yə daivə, 50-yə necə daivə yazılır. Amma 15 2-yə bölünmür deyə kvadrat yazılır. 19 da 2-yə bölünmür, kvadrat yazılır. 2050 və 19 heç biri 3-ə bölünmür. Ona görə hamısında kvadrat yazılır. Amma 15 3-ə bölünür deyə daivə yazılır. Deməli başa düşdüyü ki, əgər ədədlər bir-birinə bölünürsə, daivə, bölünmürsə kvadrat yazılmalıdır. İndi gəlin birinci e, cavabımızı tapmaq üçün 15-i 10-a bölək. 15 10-a bölünür? Yox. Bölünmürsə nə yazmalıyıq? Kvadrat. İkinciyə baxaq. 50-ni 5-ə bölməliyik. 55-ə bölünür. Bölünəndə növbədə nə yazırıq? Daimə. İndi isə 19-u 5-ə bölməliyik. 19 da 5-ə bölünmür. Və bölünmürsə dedi kvadrat yazmalıyıq. Deməli cavabımız olacaq kvadrat, daimə və yenə kvadrat. Yəni A bəndi düzgün cavabdır. Növbəti sualımıza keçək. Daha bir çətin səviyyədə sual. Bu sualı mən birinci fəzə baxanda aşağıda belə ədədləri görsəm, yuxarıdan aşağı baxmağa çalışaram. Yəni 2, 9, 8-dən 16-nı almağa çalışaram. Amma 1-2 sual yoxlayandan sonra görürük ki, yox, bu alınmır. Sətirlə də baxırıq, nəsa bir şey alınmır. Və gəl cədvəl suallarında demiş ki, heç nə alınmırsa, nə etməli? Ya bütün sətirləri toplamalıyıq, ya da bütün sütunları. Ola bilər ki, cəmləri eyni olsun. Məsələn, gəlin birinci sətri toplayaq. 2 + 5 + 2 olacaq 9. Çox adam bu sualda əsas elədiyi səhv ondadır ki, artıq ikinci sətri toplamır. Çünki deyirlər ki, onsuz da bunu toplasaq 9 ələmeyəcək. Bilinir ki, belə ədəd alınacaq. Amma hər bir ehtimala qarşı gəlin bir dənə toplayaq. 9 də + 4 + 3 olacaq 16. Əgər kifayət qədər çox məntiq səylə işləmişiksə, artıq bilirik ki, bu məntiqsiz deyil. 9 ilə 16 əlaqəli ədədlərdir. Hər ikisi kvadratdır. 3-ün və 4-ün kvadratıdır. Məsələn, üçüncü sətiri indi toplayaq. 8^2 + 8^2 + 9. Bu da olur 25. 25 də 5-in kvadratıdır. Deməli, bütün sətirlərin cəmi ardıcıl kvadratlardır. Yəni birinci sətiri topladıq 9 elədir. İkincidə 16, üçüncüdə 25, yəni 5-in kvadratıdır. Deməli, axırincinin də cəmi 6-nın kvadratı olmalıdır. Yəni 36 olmalıdır. 16 + 15 = 31, üstünə də Nə gəlməli 36 olsun. 36-dan 31-i çıxırıq, eləyib 5. Yəni y bəndə düzgün cavabdır. Beləliklə, cədvəl mövzusunda birinci hissəsini öyrəndik. Həmçinin əvvəlki mövzulara aid üsulların da bəzilərini təkrarv edədik. Kitabdan yenə sualları və işləyin. Gələn dərsimizdə isə cədvəllərin ikinci hissəsini öyrənəcəyik. Hələlik isə məndisindən sağollaşıram dəyərli tələbələr. Gələn dərsimizdə görüşərik.